Değerli Azerbaycan milleti, 21 Haziran 1324'te milletimiz Fars işgalcılarını vətənimiz Güney Azerbaycan'dan çıxardaraq Güney Azerbaycan milli hükumetini qurub öz iradəsini göstərdi. Milli hükumetimiz bir il sürəcində böyük bacarlar əldə etmişdi. Azerbaycan dili rəsmi dil olarak elan edilib. Bütün idarə, okul, ordu, ədliyyə və ticaret öz ana dilimizdə işinə başladı. Azerbaycanda darülfünun, radio, teatr, xəstəxanalar, yetim evləri, iş yerləri, fabrikalar, idarələr təsis edildi. Yollar çəkilib. İlk dəfə olaraq xiyabanlar Təbrizdə asfalt olundu. O zamanlar İranda asfalt belə yox idi. Qadın haqları ihya edildi. Və qəhrəman qadın və qızlarımız bütün siyasi, idari və elmi işlərdə ayrı seçki olmadan eşit fəaliyyətlərə başlayıb dövlət məqamları və milli məclisdə iştirak edərək modern Azərbaycan dövlətinin ilərləyişini dünyaya göstərdi. Milli hükumətimiz işsizlik və yoxsulluqla ciddi mübarizə edib millətimizə iqtisadi rifah, İctimai siyasi azadlık ve milli emniyet temin etmiştir. Azerbaycan milli hükümetinin uğurları o kadar geniş olmuştur ki, dünya içtimaiyyatının dikkatini çekmiştir. Yazıklar olsun ki, bir ildən sonra bu uğurları dözə bilməyən Fars rasistleri vətənimiz Azerbaycan'a uçak ve ağır silahlarla baskı edib, 50 min Azerbaycanlını qətlam və 27 Haziran 1325'də toprağımızı işgal etdilər. 27 Haziran 1325'dən bəridir ki, vətənimiz Azərbaycan Fars işgalındadır. Fars işgalçıları ana dilimizdə kitabların hamısını yandırdılar. 100 mindən artıq Azərbaycanlını sürgün edib və ana dilimizi yasakladılar. O gündən bəridir, Fars dilini zorla uşaqlarımıza təhmil edib və milli kimliyimizi yox etməkdədirlər. Ancaq sevinilirizidir ki, milletimiz bir kurda milli qiyamı ilə bütün bu siyasəti alt üst edib və öz iradəsini bir daha da göstərdi. İnanırıq ki, milletimizin iradəsi çox çəkmədən Fars işgalçılarını yenə də vətənimiz Azərbaycandan çıxardıb və müstəqil demokrat Güney Azərbaycan dövlətimizi quracaqdır. Qeyrətli Azərbaycan milləti, 21 Azər Milli Dövlətçilik Günümüzü bütün Azərbaycan sevərlərə təbrik edir və 21 Azər dönəmində aşağıdakı eyləmləri oluşturacağımızı bildiririk. 1. 21 Azər Milli Dövlətçilik Günü təbriklərin telefon, SMS, mail və Bluetooth vasitəsi ilə hər kəsə yayacaq. 2. Duvarları yaşasın 21 Azər şuarları ilə bəziyəcəyik. 3. 21 Azər günü taraqqa və balonlar, özəlliklə də qırmız balonları göyə uçuraraq şənlik edəcəyik. 4. 21 Azərlə bağlı film və CD-lər yayacaq. 5. Güney Azərbaycanın hər tərəfini mümkün dərəcədə vəhdət rəmzimiz qırmızı ilə bəziyəcəyik. 6. 21 Azər gecəsi bozqurtlarımızın səsinə səs verib, düşmənin canına vəlvələ salacaq. 7. 27 Azər Azərbaycanın işğal günüdür. Buna görə də 27 Azər axşam saat 8-də bir dəqiqə işıqları söndürərək etirazımızı bildirəcəyik. Güney Azərbaycan İstiqlal Partisi 7 Azər 1389 28 noyabr 2010.